Herkese salam. Bugün yeni video çekirəm sizler için. Kanada'ya necə gəlmək olar? İlk növbədə herkese teşekkürümü bildirmek istedim. Kanalımızda artık 83 nəfər var ve bu hamısı real insanlardır, hansı ki Kanada ile maraqlanır ve her birinize teşekkürümü bildirirəm. Kanal bir ay ərzində mənim üçün bu böyük rəqəmdə 83 nəfər və çox vaxtınızı almayacağım. Keçək əsas mövzuya. Mən belə bir qənaətə gəldim. Buradakı tanışlar ilə, yəni Azərbaycanlıları tanıdım biraz. Son illər ərzində yeni gələn insanlar əksəriyyəti təhsil yolundan və ekspres entrindən Kanada'ya köç edirlər və əvvəlki illər tam fərqli yollarla gəlirdilər. Bu barədə danışmaq istəmirəm. İndi hal-hazırda vəziyyət biraz dəyişib və təhsil yolu bəlkə daha əl çatan olub və ekspres entriyə insanlar müraciət edib rahat ailəvi şəkildə köç edə bilirlər. Amma təhsil gəlmək üçün bunu hər kəs edə bilmir. Çünki müəyyən qədər pul lazımdır illik ödəmək üçün. Mən əvvəlki videoda da çəkmişdim. Deməli, işləyib burada həm ailə saxlamaq, həm təhsil pulunu ödəmək, həm əgər tək gəlirsiniz Azərbaycana pul göndərmək ailə üçün, bu qeyri-mümkündür. Ona görə əgər sizin pulunuz yoxdursa, təhsil yolu sizə uyğun deyil. Gəlib yarı yoldan qayıtmaq da bir iş deyil. Ona görə təhsil yolunun üstündən bir xətt çəkin, əgər sizin pulunuz yoxdursa. Düşünməyin ki, siz gələrsiniz, burada vizanı dəyişərsiniz, çətin olacaq. Çünki sizin burada PR kart almağınız var, ailənizi gətirməyiniz var, tam legal burada yaşamaq istəyirsinizsə, axıra qədər hər şey legal edin və düzgün edin. Çünki bunu etməsəniz sizin yollarınız bura tamamilə bağlana bilər. Təhsil yolu ilə bağlı bu qədər. Əgər sizin ingilis diliniz varsa, ali təhsiliniz varsa, ingilis fransız dili ola da bilər əlavə olaraq və həyat yoldaşınız varsa, evlisinizsə ola bilsin, onun da balları kifayət edə bilər, yəni əlavə sizə bal verə bilər, Express Entry proqramı ilə müraciət edə bilərsiniz və bu proqram haqqında kifayət qədər videolar var. Maraqlananlar bilir, bilməyənlər də axtarıb tapa bilər. Çox gözəl proqramdır, biraz vaxt çəkir, amma bu proqram ilə gələn ailələr çoxdur və ən gözəl yollardan biridir. Bəs Express Entry sizin balınız çatmırsa nə etmək lazımdır? Tutalım, sizin ingilis diliniz o qədər güclü deyil, ali təhsiliniz yoxdur, məktəb attestatının ancaq var, oxuya bilməmişsiniz, ancaq çətin işlərdə işləmişsiniz, ola bilsin, nə isə bacarırsınız, rəsmi iş yeriniz olub və yaxud qeyri-rəsmi işləmişsiniz, amma bacarıqlarınız var. O zaman Kanadanın bəzi əyalətləri var ki, əyalət proqramları ilə siz müraciət edib, yəni həmin Express Entry üzərindən müraciət edib, sadəcə əyaləti seçib və asanlaşmış, yəni proqram ilə ailəvi köç edə bilərsiniz. Ola bilsin, biraz soyuq yerlər ola bilər. Ola bilsin, tam modern olmasın. Ola bilsin, orada inkişaf buradakı, misal üçün, Toronto, Vancouver və Ottawa qədər misal üçün olmasın. Eybi yox, yəni bir neçə il orada yaşayıb, PR kartı alıb, ondan sonra istədiyiniz yerə köç edə bilərsiniz və ən azından sizin Kanada xəyalınız gerçəkləşə bilər. Ona görə hər kəsə tövsiyə edirəm. Əgər sualınız varsa bu proqram haqqında, kommentdə yazın. Və ya Instagram, Facebook üzərindən mənə yazın. Mən əlavə məlumat çalışaram sizə verim. Hər şey tam rəsmi saytlardan alınır.
Azərbaycanda bilmirəm bunu edən şirkətlər var ya yox. Kanada'da bilirəm ki, bunu edən şirkətlər var. Qiymətləri çox bahadır. O barədə heç danışmaq da istəmirəm. Özünüz edə bilərsiniz hər şey dostlar. Özünüz edə bilərsiniz və ya qorxursunuzsa, ola bilsin kiminsə biraz pulu var, xidmət haqqı ödəmək istəyirsə, buradakı ofis ola bilsin kiməsə maraqlıdır və yaxud Azərbaycanda bəzi şirkətlərin ola bilsin nümayəndəlikləri var, yəni burada olan şirkətlərin Azərbaycanda nümayəndələri var, çünki ailələri göndərir bura iş üçün, kimlərisə göndərir. İstəsəniz, yəni mən sizi çalışdıra bilərəm, çalışaram, tapım elə bir şirkətləri və əgər məqsəd qoyunmuşsunuzsa qabağınıza, mütləq axıra qədər gedin. Çünki Kanada'da mən bildiyim qədər 100-dən çox miqrasiya proqramı var və mütləq və mütləq özünüzə uyğun olanı tapın və axıra qədər gedin və mütləq vizanızı alacaqsınız, fərq etmir tək və ya ailəvi şəkildə və bura gəlib xoşbəxt həyatınızı davam edəcəksiniz. Vaxtınızı çox almıram, hər kəsə təşəkkürlər. Mütləq kanala abunə olun, mən yeni videolar çəkəcəm bu barədə və növbəti videolarda daha ətraflı işıqlandıracağım.